44 günlük savaşdan sonra Vilayət Eyvazov onun polisləri bütün Qara Qabağdan olan qənimət kimi götürülən şeyləri rayonlara, polislərə satmaq üçün dağıtdı. Təkcə maşınların zapcasından bir neçə aya 20 milyon dollar gəlir götürdü. Yəni bunu ə, baxın, rayon polis, Astara rayon polis şöbəsinin rəisinə baxın, anasının qarnında mıx dişləyib çıxan oxşur baxın. Qonağa bax, dünən uşağı da polkovnikdi, bax. Xalqı yaxşı döydüyünə görə polkovnik alıb, bax bu. Xalqı yaxşı döydüyünə görə. Bu da onun rayon əməliyyatçi üzrə rəhbər rəisidir, baxın. Bu gün sabah bu da polkovnik olacaq. Xalqı yaxşı döydüyünə görə, bax. Baxa, oğraşlar, peysəhələr. Bu da nə idi? Rayon polis şöbəsinin xidmət işləri üzrə rəis müavinidir. Bax bu da rəisin müavinidir, baxın. Gör nə tər rayonu imişsə. Cərvərincisiz, Nətər rayondusa. Məvin də rəis də Hams polkovnikdi ha. Ağna, görə dünən uşağı də, ağzına da ağzına baxanda süd içir ağzından. Dəyərlən vədənlərim, dəyərli soydaşlarım, Astara polisində dəhşətli hadisələr davamı gəlsin, mən e, onları hamısını eyfirə verəcəm.